ümumiyyətlə Naxçıvan Ali Məclisinin önündə icazəsiz çəkiliş etmək bir yana, burada avtomobil saxlamaq belə qadağan idi indiyənə qədər. Avtomobillər barədə eleştiri deyə bilmərəm, amma bizim çəkilişimizə heç bir maneə yoxdu, heç yaxınlaşıb sual eləyən belə yoxdu ki, siz burada nə çəkirsiz. Bu indiyənə qədər görünməmiş bir haldı, tam səmimiyyətimlə deyirəm. Bura çəkiliş qrupları gələndə hər zaman icazələri alınırdı və Hansı sahə çəkiləcək? Mədəniyyət və yaxud digər istiqamət müsahibə alınacaq şəxslər, bunlar müəyyən olunurdu və konkret ünvanlar üzrə çəkilişlər təmin edilirdi. Çəkilişin icazəsinə alıb ünvanı müəyyən edilən şəxslərin digər istiqamətə çəkiliş etmək icazəsi yox idi. Dövlət hüququsi xidməti qarşısında insanlar toplaşır, artıq Vəsif Talıbovun istifasasından, hətta deyirlər ki, 10 gün öncədən belə bu proses başlayıb, çünki şikayət edən insanlar var, haqsızlığa uğradığını, hüquqlarının pozulduğu, obyektlərinin əlindən alındığı torpaq sahə əllərindən alındığı haqsız yerə məhkəmələrin qərarlarının çıxarılmasına şikayət edən insanlar var ki, biz də onlarla görüşəcəyik təbii ki. Hətta e, belə bir məlumat da var ki, dünən istifa xəbəri çıxandan dərhal sonra Naftxivanın böyük ticarət mərkəzlərinin birinin önündə bir canlanma baş verib. Bunun da səbəbi nədir? Bu çünki uzun müddət, uzun müddət həmin ticarət mərkəzinə giriş küçə tərəfdən ümumiyyətlə köl bayırdan bağlı olub, qadağan edilibmiş və bunu da vasitə təlib onu əlaqələndirirlər. Hətta o artıq stefa verəndən sonra orada qazıntı işləri aparılıb və ticarət mərkəzinə bir nəfəs açılmağa başlayıb. Biz o istiqamətə çəkişin həyata keçiriləcək. Bir məqam da ondan ibarətdir ki, burada bir çox mobil operatorlar fəaliyyət göstərsə də Deməli 4G ən sürətli e, deməli mobil operatora yalnız nağd elə Naftçivan Telekommunikasiya bu mobil rabitəyə verilib. Digər mobil rabitələrdə 4G-dən istifadə etmək ümumiyyətlə qadağandır və biz də hal-hazırda bir müddət telefonumuzda bu prosesdə o əziyyətini çəkirik. Adlarını çəkməyəcəm, amma məsələn mən 3G-yə biz məcbur olmuşuq, daha sürətli internetdən istifadə etmək problemimiz yaşanır. Məs o monopoliyanın nəticəsindən ibarət, amma qeyd edilir ki, artıq bu məsələdə aradan qalxacaq. Digər məsələlərdən biri də odur ki, burada bir çox sahələrdə yalnız bir qurum öz sahibkarlıq fəaliyyətinə keçirə bilərdilər. Amma artıq insanlar sərbəst şəkildə rəqabət aparmaq abu-havasını yaşayırlar və bir neçə istiqamətdə yeni sahibkarlıq fəaliyyətinə, hansı ki, eyni adlı digər bəlli insanlara bağlı olan fəaliyyətlər var idi, artıq insanlar da bu fəaliyyətə keçiləcəklər. Hətta qeyd edeyim ki, yeniliklərdən biri də artıq avtomobillərdə arxa şüşələrdə qara örtüklərin vurulması da çox rahat bir hal alıb çünki bilirsiniz burada ümumiyyətlə məsələdə qadağan idi Bakıdan fərqli olaraq